İndi isə sizə Qarabağda döyüşən 4 qardaşdan və onları vətənpərvər ruhda yetişdirən qəhrəman atadan bəhs edəcək. Evin aqsaqqalı Mahir Hüseynov 1-ci Qarabağ müharibəsinin iştirakçısı olub. İndi onun oğulları Səməd, Afiq, Elnur və Kamran müqəddəs savaşımızda düşmənə zərbə vuranlardandır. Hüseynov qardaşları haqq davamızda göstərdikləri igidliklə vətənpərvər olmurlar, vətənpərvər doğulurlar deyiminin nə qədər həqiqət olduğunu bir daha göstərdi. Qəhrəman atanın qəhrəman övladlarını gəlin birlikdə tanıyaq. Hüseynovlar ailəsinin bünövrəsi vətən sevgisindən yoğrulub desək, yanılmaraq. Erməni vəhşiliyinə canlı şahid olan, müharibənin ağrılı-acılı günlərini iliklərinə qədər yaşayan Mahir Hüseynov doğma el-obasının müdafiəsinə yollananda övladları hələ balacaydı. Amma o, ölümü gözə alıb Tovuz rayonu istiqamətində gedən döyüşlərdə başçılıq etdiyi dəstə ilə birgə düşmənə qanud durub. Yaralandığı üçün döyüşlərdən məcbur uzaqlaşdırılan 1-ci Qarabağ müharibəsi qazisinin yarım qalan döyüş yolunu vətən müharibəmizdə onun yetişdirdiyi 4 cəngavər qürurla davam etdirdi. Müharibə devri evimizin üstündən, kəndin üstündən vertolyotlar, təyyarələr uçurdu. Uşaqlar, oğullarım onda biraz balacaydı. Qorxuşurdular, narahat olurdular. Mən onları başa salırdım. Döyüşdə şək eləməyimi mən həmişə danışırdım. Necə vuruşduğumuzu. Oğlanlarımda böyük maraq əmələ gəlmişdi. Ataların taleyini övladlar yaşayar sözü boşuna deyilməyib. 36 yaşlı Səməd, 35 yaşlı Afiq, 33 yaşlı Elnur, 25 yaşlı Kamran ataları kimi vətənə ləyaqətli övlad olduqlarını artıq sübut ediblər. Atalarının ən böyük arzusunu yerinə yetirən qardaşlar hərb yolunu seçməklə haqq davamızda düşmənin gözünün odunu alanlardan oldular. Kiçik yaşlardan özləri hərbçi olmaq istəyirdilər. Ataları hərbidə olduğuna görə. Böyük oğlum 92-ci ildə həmişə bu da kəndimizin üstündən vertolyotlar gedirdi. Ona görə vertolyot gələn kimi yürüb gedir, tez-tez ha tərəfə gedirsə onun arxasında gedib baxırdı. Deyirdi, mən də böyüyəndə təyyarəçi olacağam. Elə bu arzusuna da çatdı. Əmələrimlə, atamla fəxr edirəm ki, onlar düşmənlə vuruşub, onları torpaqlarımızı işğaldan azad edib. Mən özüm də hərbiçi olmaq istəyirəm, pilot olmaq istəyirəm. Qeyd edək ki, Səməd, Elnur, Kamran hərbi pilot, Afiq isə müddətdən artıq hərbi qulluqçu kimi vətən müharibəmizin iştirakçılarıdır. Qəhrəman atanın qəhrəman oğulları. 10 milyonlu xalq olaraq sizinlə qürur duyuruq. Aynur Etibarqızı, Anar Sərvaz, Səmaya Quliyeva, ATV Xəbər.